Rusya Prezidentinin mətbuat katibi Dmitri Peskov, ABŞ-nin keçmiş prezidenti və Respublikaçılar Partiyasından prezidentliyə namizəd Donald Trump'ın Vladimir Putin'i Moskvanın mərkəzində zərbə endirməklə hədələməsi ilə bağlı The Wall Street Journal'ının yazdığına münasibət bildirib. Peskov hazırda Amerikada keçirilən seçki kampaniyasında çoxlu qızğın və emosional bəyanatların səsləndiyini qeyd edib. Rusiya məsuliyyətli mövqe tutmaqda davam edir və ən yüksək səviyyədə gedən ictimai danışıqları şərh etmir. Kremlin mətbuat xidmətinin rəhbəri əlavə edib. Xatırladaq ki, Wall Street Journal nəşri Trump'un Putinə lənətə gəlmiş Moskvanın düz mərkəzinə zərbə endirə biləcəyini söylədiyini bildirib. Bununla belə nəşr Amerikalı siyasətçinin bu cür sözləri harda və nə vaxt dediyini dəqiqləşdirib. Bəzi versiyalara görə ya Trump ümumiyyətlə belə söz deməyib, ya da seçki qabağı təşviqat kampaniyasında özünü anti-Rusiya mövqeyində olan biri kimi göstərərək rəqibi Kamala Harris'dən seçici cəlb edəcəyini güman edir. Məlumdur ki, rəqibləri Trump'ı ictimaiyyətə Moskva pərəst biri kimi tanıdır. Hakimiyyətə gələrsə, ölkənin əsas maraqlarını Rusiyaya güzəştə gedəcəyini iddia edirlər.